Aynada Human programı 2012-ci ilin noyabr ayından etibarən yayımlanır. Hər şənbə 40-45 dəqiqə ərzində təqdim olunan verilişdə Azərbaycan ədəbiyyatı, tarixi, incisənəti, elmi, mədəniyyəti, eləcə də bütövlükdə ölkənin ictimai həyatında iz qoymuş, xüsusi xidmətləri olan qəhrəmanların portretləri təqdim olunur. Onlar Azərbaycanı dünya səviyyəsində təmsil edən, tanıdan və öz adlarını Azərbaycan tarixinə qızıl hərflərlə həkk edən insanlardır. Onlar hər gün və heç də hər yerə müsahibə verməyən və gələcək nəslə miras qala biləcək xəzinə şəxsiyyətlərdir. Xalq artistləri Habil Əliyev, Arif Babayev, Ramiz Quliyev, Afaq Bəşir qızı, bəstəkarlar Arif Məlikov, Şəfiqə Axundova, xalq şairləri Fikrət Qoca, Zəlimxan Yaqub, Nəriman Əsənzadə, türkoloq alim Nizami Cəfərov, muğam ustadı Alim Qasımov, 10 qat Avropa və 10 qat dünya çempionu Zülfiyə Hüseynova, xalq rəssamı Ağayəli İbrahimov və digərləri. Proqram efirə getdikdən sonra onların hər biri bugünə qədər yüzlərlə müsahibə versələr də bu verilişdəki qədər səmimi atmosfer və tamaşaçı diqqəti görmədiklərini vurğulayıblar. Bu isə aynadakı mənə bütövlükdə Xəzər televiziyasına Azərbaycan ziyalısının verdiyi qiymətdir. Mən sizin verilişə baxanda hər zaman aynadakı mən sözünü deyirəm. Aparıcı ki, sənə yaxşı suallar verəndə kiminsə ürəyinə, sən telinə toxundu, tel havaq səslənir. Sarı sinə toxunanda? Ona toxunur. Gəl görüm, gəl görüm, gəl görüm səni. Necə darıxmışam bir qılıq üçün. O proqramlar qalanda müəyyən illər da keçər, o insanlar olmayanda siz çıxarıb onu göstərəndə öz millətinizin minnətdarını eşidəcəksiniz. Bu səmimiyyət oldusa bu səmimiyyət sizə nədir? Mən sizə təşəkkür edirəm Dilara xanım ki, varsınız və sizə bu veriliş var. Lazımlı müsahibələrdir. Ac olsun, şirin olsun. Nə var onu deyirsən? Burada ikitirəli suallar yoxdur.